İndi isə ölkədə koronavirusla bağlı vəziyyətə də nəzər salaq. Ölkəmizdə koronavirus infeksiyasına daha 4267 yeni yoluxma faktı qeydə alınıb. 2566 nəfər sağılıb. COVID-19-dan 41 nəfər vəfat edib. İndiyənə qədər ölkədə ümumilikdə 138000 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 83800 nəfər müalicə olunaraq sağılıb. 1551 nəfər vəfat edib. Aktiv xəstə sayı 52649 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 15808, bugünə qədərsə ümumilikdə 1 milyon 797 min 26 test icra olunub.